Hörmətli izləyicilər, kanalımızın abunəçiləri, bəli, 8-ci turun növbəti oyunu 2 Bakı təmsilçisi qarşı-qarşıya. Aura Bakı ev sahibi, onun rəqibi, qonaqlar Afeli Bakı, bəli, 2 eyni səviyyədə komanda, mən deyərəm, bu günləri bizi maraqlı, çox maraqlı oyun gözləyir. Birazdan bu oyun başlayacaq, həqiqətən də heyratamiz bir oyun olacaq. Çox maraqlı oyun bizi gözləyir həqiqətən də. Görək inşallah. Anton da buradadır, bəli. Komandanın ürəyi, dirəyi, böyrəyi, ciyər, dalağı hamısı bir yerdə, bəli. Zbor, zbor buradadır, bəli. Zbor hamısı buradadır. Bəli, sizin Barcelona U6-sında oynayan oyunçular da getdi. U6 dedilər oyun, U6-da. Kənan. Yeni transfer. Kənan, bəli, yeni transfer. Kənan U. Barcelona'nın U6-sında oynayıb bu oyuncu. U6-sında oynayıb. Bəli. Yəni, mən bunu deməliydim mütləq şəkildə. Çünki bu oyuncu bu günləri dönüş yazacaq oyunda həqiqətən də. Birazdan hakimin fiti gələcək və oyun başlayacaq. Bəli, həqiqətən də bugün iki eyni səviyyədə komandalar qarşılaşır. Bakı derbisi deyərəm mən buna, Bakı derbisi. İki komanda Bakını təmsil edir. Afel solda, yaşıl nakitqalarda və sağda. Bəli, ikinci forma alın, qırmızı forma, bəli, oyun da başladı. İkinci forma alın, qırmızı, qardı getdi, niyə də çəkisiniz ki? Ürəyimə, demə, bəni baxdım. Onlar deyilmiş, ha? Onlar deyilmiş. Ben indi hakim beydir, ben size bir şey geçeceğim, ne bu muhteşem şartlar iyi, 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 fikir ver, gör. Hansı şeraitle ben çekeceğim, bak fikir ver. Bak fikir ver, çekeceğim. Eziyet diye bunun hansı. Allah sana oy, oy, oy. İnşallah, inşallah. Böyle. Afel ve Aura komandaları səviyyəcə eynidirlər, bəli, və ona görə iyi Strazo, Strazo, Strazo. Ha? O studiyaya deyin, dəyişində deyin. İyi. Zaur, Zaur, Zaur. Bəli, Şirinli Elvin, Şirinli Elvindir. Qara formada. Bəli. Başlayaq komandalarla, bəs tanışdıq, manışdıq, tanışdıq, manışdıq, verək biraz üngür var, iyiyim. Deməli, qapıda Aura komandalar, iyi, möhtəşəm oynadı, möhkəmməli Məhmədzadə Murad. Komandanın Qaliador oyuncusu. Aura komandasından başlayaq, birinci Aura komandasının qapısında möhtəşəm Zaur, möhtəşəm Zaur deyirlər, möhtəşəm Zaza Zaur deyirlər, iyi edərəbə. İlk zərbə gəldi, bəli, seyfidən gəldi zərbə. Qazaşdı da Tərlan İsmailzadə, solda sağda İntiqam Məmmədov. Qabaqda Vüsalı görürük, 7 növrəli oyuncusu qaçdıcaq, iyi, iyi, yox. Mehdi yerində, Mehdi yaxşı oynadı, iyi, Mehdi, Mehdi, Murat, Murat topladı. Hücumda, Aura komandasında Ömər, lap hücumun. Ucundadır, belə deyək, ucundadır. Və onlara kömək dəstək, Şirinli Elvindir, bəli. Sakallı oyuncusuz, qara formada. Bəli, ağ elə deyir, ağ eləmirsən, çox ağ eləmirsən. Biraz qay. Biraz, indi də biraz da ağ elə. Biraz da ağ elə, bəli, fanatlar buradadır. Emin sənə görə gəlir. Emin sənin marağına gəlir. Bəli, hamı bu oynar, ancaq. Şəhçiyə görə gəlir. Bəli, hər şey əladır, oyun davam edir. Bəli, Rusu. Bəli. Afel komandasında, Afel komandası, iyi, yox. Afel komandası qapçı dəyişikliyi var, bəli, Kamran, oy, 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 başım getmişdi. İyi, Afel komandasında qapçı dəyişikliyi var. Qapçıda adı nəyə yazmasınız, bu qapçıda adı nəyə yazmasınız? Ha, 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 Ayxan, bəli, Kamran gəlməyib, ha? Gəlməyib, ha, ha, Kamran öcə zamanı, torbası bitdilər Kamranın, kisən oyundan sonra, bəli, bu günləri, ha, ha, Ayxan bu günləri qapıdadır.
Keçən oyun bəyə coşkun durmuşdu qapıda. İyi, oy, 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 qəşəy moment, Murad. Murad çox çevikdi, iyi. Qəşəy, tank Ruslan, tank Ruslan mükəmməl oynadı. Bəli, qapıda Afer komandasında Ayxan. Zaşdı da Mehdi, ağa kişi, Mehdi, ağa kişi. Aa, Mehdi, Mehdidir. Mehdi, Mehdidir, bəli. Zaşda da komandanın kapitanı Hüseynov Ruslan, tank Ruslanı deyirlər el arasında. Ortada, mərkəzdə Seyfəddin, Dəmirli Seyfəddin, hücumda Mikayılov, Hacı Əli, Hacı Hacı deyirlər. İyi və topla olan çevik, çevik və sürətli Murad Məmmədzadə. Bəli, bu heyətlərdən komandalar bugün qarşı-qarşıyadır. İlk dəqiqələrdən top Mehdədir, mərkəzə Seyfi. Seyfi baxır, məqəşəy oynadı. İyi, zərbəsi üstündən getdi. Bəli, Seyfinin qəşəy bir zərbəsi gəldi. Qapıdan başladılar. İntiqam, intiqam topadı sola. Bəli, İsmail Zadə, Tərlan Avranın qəşəy müdafiəçidir. Həqiqətən də super bir müdafiəçidir. İyi, Stenka yox. İntiqamın zərbəsi səhv getdi. Qapının yanından keçdi. Ayxan sadəcə baxışları ilə bunu izlədi. Tank Ruslan, baxır, kimin oynasın? Tank Ruslan pasını verdi, Mehdi. Mehdi sağla gedir. Mehdi baxır, iyi. Murad, Murad baxır, Murad pasını verdi, qəşəmi. Seyfi, Seyfi. Murad, Murad baxır, Murad gedəcək, Murad pasını verdi. İyi, Mehdi, Mehdi, iyi. Qəşəy zərbə. Bəli. İlk dəqiqələrdən 107 tempo var oyunda. Bəli, əzizləyicilər, kanalın abunəçiləri. Like verin, komentlər yazın və əlbəttə ki, paylaşın ki, hər kəs dostluq liqasını tanısın. İyi, Ömər, Ömər, iyi. Bəli, fall. Fall, bəli. Baş hakim deyir, fall idi. Tank Ruslan narazıdır, bəli. Narazıdır, deyir, heç nə olmamışdı. Sadədə. Sadəcə çənəsini çatdım oyuncusun, sadəcə çənəsini çatdım, heç nə olmamışdı. O, həmisi dedir. Hansı su geydi sizin üçün o ikinə dəfə? Xəlil? Hə, Xəlil idi, hə, Xəlil idi. Bəli, Fərid. Fərid deyir ki, keçən dəfə Xəlil bizi bastırdı, deməli başlı. İyi, Ömərin, yox, Tərlanın zərbəsi, Tərlan geri qayıtı sıradı. Tərlan bildiyiniz kimi komandanın həm zaşitnik idi, həm də ki vuran ayaqlarından biri idi. Hacı, Hacı Əli. Hacı, Mikayılov Hacı. Murad, Murad, Murad baxır, Murad özü iyi. Bəli, hələ ki eyni səviyyədə oyun gedir. İyi. Seyfi. Bəli, son, komandanın son oyunları haqqında bəzi məlumat verim. Son oyunda Afrika komandası Məşəl Zabratla 5-5 oynadı. Heçəsə bitdi həmən oyun. Bir xalla kifayətləndi komanda. Rəqibi Aura komandası. Tank Ruslanın zərbəsi. Oy, oy, oy. Qola, bax, qola. Zalavar Tank Ruslan. Bəli. Möhtəşəm bir qol. Möhtəşəm bir zərbə. Kapitandan gəldi və bu qol tarixə yazılacaq, tarixə, bəli. Hesab açıldı, 1-0. Bəli, sıralı başlayan kimi birbaşa qapıya vurdular. Möhtəşəm, möhtəşəm bir qol, 1-0. Tank Ruslanın qolu. Dikaşet da var idi, yüngür varıcı, amma qolun gözəlliyin bu atmin eləmir. İyi, Seyfi, Seyfi gedəcək, iyi, iyi. Oy, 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 zaur nəyə çıxartdı, qətəndə. Oyunda iş dəqiqələrdən 108 temp var. Tərlan, Tərlan gedir. İntiqam, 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 özü. Topa çıtacaq, arxaya, Zaza yönündə, Zaza. Bizə. Out, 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 başlayacaqlar. Bəli, 1-0, 1-0, Hüseynov Ruslanın komandanın kapitanı gol vurdu. Bəli, Ruslanın qolu ilə, Tank Ruslanın qolu ilə hesab açıldı. Seyfi, Seyfi, baxır, kimin oynasın? Təkdir. Yox, bas keçmədi.
da puskasın. Bəli, stadion hazır ki, işte kukalar atır. Narada. Atmosfer dağıdıcıdır bu günleri. Oy. Bəli, Mehdinin zərbəsi alınmadı. Top ayağa oturmadı. Ümumiyyətcə. Belə ki, iki komanda da eyni səviyyədə oyun sərgiləyir. Hesab 1-0'dır. Afelin xeyrinə oyunda təxminən 10-cu dəqiqə gedir. 10-cu dəqiqədir. Bəli, prekvat oldu. Seyfi. Arxaya Hacı Ali. Hacı. Hacı gedəcək. Hacı mərkəzə doğru pasını verdi. Yox, keçmədi. Top. İyi. Bəli, bu günləri hələ ki müdafiə də möhtəşəmdir iki komanda da. Mən deyərdim düzdür. Uzaqdan zərbə. Burada müdafiənin bir günahı yoxdur. Uzaqdan möhtəşəm zərbə. Dəqiqə. İyi, iyi. Hacı. Hacı bol mərkəzdə. Hacı baxır. Tankuslan. Tankuslan, bəli. Az qala səhv eləyəcəkdi. Mehdi. Ömər özü pasını verdi. Oy. Bəli, intiqamın zərbəsi alınmadı. Qəşəng oynadı Tərlan. Bəli, çox. Bəli. Karate fənləri yürüyür yavaş. Tankuslan maşallah. Bundan futboldan qala karate ilə məşğul olub. İyi. Murad tək başına. Çətinlik çəkir belə oynamağa. İki müdafiəçi. İyi. Bəli, Şirinli Elvinin zərbəsi. Bəli, Məmmədzadə Murad çıxdı. Coşkun girdi. Hücuma. Bəli, Coşkun hücumdadır. Ayxan. Başladı qapıdan. Tankuslan bəli mərkəzə. Seyfi baxır. Pas keçmədi. Bəli, top out gedəcək. Out Coşkun başlayacaq. Bəli. Mehdi arxaya, Seyfi. Hacı Ali, yaxşı səhvdir pas. İyi, kontrada Ömer basını verdi, yox. Tankuslan, mükəmməl. Mükəmməl oynadı Tankuslan. Vüsal. Ömer topa. Müdaxiləsi səhv idi. İyi. Oy, bəli. Şirinliyə bir mühendlərində isə kuraj yakalayıb. Faymal kuraj ustad demişken. İyi, coşkun. İyi, oy. Topa qəbul. Mükəmməl topa qəbul var idi. Həqiqətən de başına topa qəbul. Ne oldu, ne baş verdi orada? Coşkun burada. Fitlə ancaq hakimdir. Qapıya birbaşa gedir əlbəttə ki. Fitlə başlamaq lazımdır. Ruslan. Tank Ruslan. İyi. Oy babat zərbə. Tank Ruslanın zərbələri həqiqətən də qabağa alınmazdı. Dəhşət zərbələri var maşallah kapitanın. İyi. İntiqam. İntiqam qışı oynadı. Yox. Salih meydançıya daxil olub. Avro komandasından. Bəli, Mir Salih. İsmailada Mir Salih. İyi. Oy xaroş Hacı Ali. Mikhailov. Bəli, Mikhailov Hacı Ali. Komandanın duran ayaqlarından biridir. İntiqam. İntiqam topladı. İntiqam baxır kimi oynasın. Yox, səhv bir pas. Top geçmədi. Zaza. Tərlan oynayır. Tərlan baxır. Tərlan həqiqətən də komandanın dirəyidir. Mən deyərdim Laşdada. Bu çempionatın ən yaxşı müdafiəçilərindən biri sayılır. İyi. Tərlan İsmail Azadə. Tərlan 21 nömrəli oyunçu. Halada topladı. Həm qollar da vurur yaxşı. Hücuma da qoşulur. Həm müdafiədə də mükəmməldir. İntiqam. İntiqam baxır kimi oynasın. İyi. Yox. Misali topu saxlaya bilmədi. İyi. Mehdi. İyi. Mehdinin zərbəsi. Yox. Mehdinin zərbəsi getdi. Badımcanlığa. Qapıya düşmədi. Elvin özü. Elvin baxır. Elvin gedir. Elvin iyidir. Pasını verdi. Yox. Tankuslan. İyi. Hacı. Yox. Yenə alınmadı.
Topu çıxartdılar, topu çıxartdılar. Coşkun, Coşkun topu ver, ver Coşkun topu. Bəli, hakimdir. Afer başlayacaq, bəli. İyi, Afer, iyi. Perihvat oldu, iyi, iyi, iyi. Pasını verdilər, iyi Ömərin zərbəsi, iyi, az qala, az qala. Ayxan bura səhv bıraxacaqdı, iyi, yox. Yaxşı oynadı Coşkun, iyi. Nə oldu, nə baş verdi, bəli, yıxdılar Coşkunu. Coşkunu yıxdılar, sarı kart. Sarı kart Tərlana. Tərlan, Tərlan, Tərlan. Tərlan. Bəli. Fitdən sonra deyirlər, ona görə biraz bir eləyək. Oy, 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 oy. Bəli, Ruslanın zərbələri, maşallah. Bəli, tank Ruslan deyir. Tribunalar tank Ruslan deyir. Hamı tank Ruslanla bu günlər növbəti qol gözləyir. İyi, iyi, qəşəbi pas. Zərbə olsa, oy, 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 iyi. İyi. Qatma qarşılıq var orada, nəsə var, iyi, hacı, hacı təkdi, iyi, basını verdi, iyi, vurmaq lazımdır, iyi, nə oldu, baş verdi, iyi, vurmaq lazımdır, iyi, aytdə, davay, iyi, tank Ruslan, iyi, oy, oy, oy. Yavaş verin, Ruslan qaçı sazı var, ha. Bana baklasın bir sorun değil mi? Bilmem mi? Ama altıncı şey değil, sol değil, ne bir şey değil. Penaldı. Ha, içeride olur. Ha, o başka bir şey. Bir Salih. Salih 8 nömrəli oyunçu komandanın vuran ayaqlarından biri deyib. Sən bizim yanımıza gəldi, hə? Gol vuran ayaqlarından biri deyib. 2 topun komandanın 2 Eintrachtla oyunda yadımızda da 2 dənə qəşəm ötürəm top vurdu. Mir Salih həmən oyunda komanda 1 fal qazandı. İyi, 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 iyi. İntiqam, Tərlan oynadı, Tərlan arxıya, Zaza. Oy, oy, oy. İyi, qəşəy zərbə, qapçı yerində. Qapçı yerində. Top çıxmıyıq, bəli. Seyfi, Seyfi gedəcək, pasını verdi. Coşkun, iyi, yox. Qapçı yerindədir, Zazan yerində. Oyunda təxminən, olsun, kontrataka, Elvin, Şirin, Elvin, iyi, yox. Bəli, oyunda təxminən, təxminən 17 dəqiqə, 18 dəqiqə gedir. 17-18 dəqiqə gedir, bəli. Hesab 1-0-dır. İntiqam. Hesab bir topu saxladı. Bəli, topu saxladı. Pasını da verdi. Coşkun dabanla pas. İyi. Hacı. Hacı gedəcək. Hacı Patsibiya. İyi. Pasını da verdi. Yo, iyi, iyi. İki nəfərdilər. İyi. Ay, ay, ay. Pas verilsəydi. Pas verilsəydi Coşkuna. Bu qol ola bilərdi amma vermədi. Paxılıq elədi. Bəli, burada açıq aşkar paxılıq. İyi. Yox, heç kim, heç kim yoxdur burada. İyi. Tərlan, iyi. Hacəli. Hacəli, özü, basını verdi. İyi. Murad, Murad özü, Murad, Murad, iyi. Elvin, Elvin çox çeviyor oyuncudur. Elvin çox canavar kimi oyuncudur. Maşallah, maşallah canavar kimi oyuncudur. İyi, basını verdi. Oo. Bəli, avantaja bırakmışdı. Avantaja bırakmışdı hakim epizodu ama gördü ki, oyun diyandı. Fitin çaldı. Ruslan izah eləyir, həyatı izah eləyir. Bax, bax. Ruslan izah eləyir, həyatı fikir verir. Ruslan həyatı başa salır, həyatı başa salır. Qapçı, Steyka, dur qapçı! Bəli, qapçı Steyka. Ayxan, Steyka nə olan şeydir bilirsən Ayxan? Steyka qor, Steyka. Ay, yazığı bilmir axı işlər orada. Başa salmışsınız, ki yazığı Steyka nəbi? Ay, bu girəcək, ay, bu girəcək, ay, bülüt.
Bəli. Bəli, hesab dəyişmədi. 1-0-da Afer komandası öndədir. Ruslanın möhtəşəm qoluyla. 20-ci dəqiqə edir. 20-ci dəqiqə namına yenilmək lazımdır. Bəli, like verib, komment yazıb və paylaşımlar eləmək lazımdır. Tərlan. Tərlan topalı. Tərlan sağa intiqamla. İntiqam baxır. Kim oynayacak? İntiqam, intiqam, intiqam. Möhtəşəm oyuncudur. Ölüm etan da şinikdir. İyi, səhv deyil. Sıranın səhv oldu. İyi. Oy, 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 iyi. Boş kapı. Oy, oy, oy. Bəli. Quliyev Fəril qolu vurdu. Bəli. Quliyev Fəril bu qolu yarattı. Canavar, canavar Fərid. Mükemmel gol. 2-0 oldu hesab. Bəli, bu oyunda Afel komandası 2 top önə keçir. 2-0, bəli. 2-0. Qəşək gol idi, düzdür. Boş kapı da olsa yenə də gol qoldu. Hesaba alınır, kəs olur. İyi. Ömər, Ömər, Ömər gedir. Ömər, Ömər özü. İyi. Yox, alınmadı. Ömərin. Ömər başlayacaq. Ömər özü, Ömər özü. Niye yok? Hamsi yerinde, Mehdi yerindeydi. Bəli, Mehdi. Kalon kimidir maşallah, zaşitlikdi. Kalon, iyi, Fərid də ki, Fərid ondan geri qalmır. İyi, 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 Murad, Murad deyir. Murad deyir, sizdən, cansız mənəm. İyi, iyi, maşallah, hamız, hamız canlı, ətli, burdu, uşaqlarsınız. Bir dənə çizdə cansız mənəm. İyi. Oy, Nihat, iyi, iyi, oy, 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 Anton daxil oldu meydançıya, Nihatı görür, Nihat da meydançıdadır. Anton, Nihat, iyi, oy, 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 bəli. Zaşdı da, Nihat da, bəli, pasayı zaşdı ki, o Nihat desən, Nihatı görür, bəli, Nihat nesin arazılıdır. Bəli, zaten Anton da meydançıdadır, bəli, komandanın ürəyi, dirəyi, böyrəyi, ciyara dalağı, hər şey, spor hamısı buradadır. İyi, bəli, Zaza. Misali. Yox. Hələ ki. Hələ ki nəsə kəsərli bir şey təqdim edə bilmir. Avra komandası düzdür. O hücumlar var. Tərlan. Tərlan. Baxır kim oynasın. Heç kim yoxdur. Yox. Yox. Tural Əlizadə meydançıya daxil oldu. Bəli, Tural Əlizadə. 66 nömrəli oyuncu Avro komandasından. Bəli, bu oyuncu turnirdə çox danışmağı ilə yadda qalan oyuncudur. Məncə birazdan vara çox baxılacaq. Etirazlar çox olacaq. İyi, Patsubiya, Matsubiya. İyi, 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 iyi. Yox, alınmır, alınmır. İyi, qəşə hərəkətlər, iyi. İyi, Şirinli Elvin, iyi pasını verdi, iyi. Yox. Mirsalihin, Mirsalihin zərbəsi alınmadı. Anton, Anton özü, Anton pasını verdi, bəli. Fərid, Quliyev, Fərid, Murad, Murad, iyi. Vay, xaroş, xaroş Murad. Xaroş, sana varsan Murad, sağ olsun. Qəşəm, möhtəşəm bir. İyi. Oy, oy, oy. Mehdi arxıya. Ayxan. Ayxan Patsibiya. Paslı verdi. Nihat. Ayxan, Ayxan canavar. İyi. Birbaşa qapıya vurdu Ayxan. Dost düşənmədi qapıya. Olan şeydi. Olan şeydi Ayxan. Tərlan başladı. İyi, Straza. Ömər. Ömər topadı. Ömər. Ömər özü. İyi. Bəli. Fol, fol. Bəli, nə oldu, nə baş verdi? Bəli. Fol, fol. 4, 4 elə, 4, 4. Bəli, birbaşa qapıya vura bilərlər, ona görə biraz kadr arxıya verək. Burada birbaşa qapıya Ömər vura bilər, Tərlan vura bilər. Yox, Tərlan topu bıraxdı Ömərə. İyi. İyi. Oy, oy, oy. Padaci, padaci, padaci. Bəli, oyun gedir. İyi, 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 iyi.
Yani o time'ın, birinci time'ın son dengelerdi. İyi, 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 iyi. Oy, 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 oy. Yo, problem yoktu, gelsin ödersin. Was şu puan pek, pek. İdeyiz сегодня, да? Ha, понял. Yo, nakartı не надо, gelsin ödersin. Gelen sen ödersin. Просто ему скажи, bilsin. Acele, acele. Time'da son dakikadır. Like verin, paylaşın, camı görsün, comment yazın. Ve kanala abone olun, açı olun. İyi. Elvin, Elvin, Elvin Özü, Elvin Özü. İyi, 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 iyi. Ne olacak? Yok, iyi. Yok, yok, yok. Elvin, Elvin, Elvin hele topu. Böyle Mehmetzade Murat iyi yok. Anton, Anton, Karoş, Anton top çıkıp. Top çıkıp. Birazdan birinci time'ı bitirecekler bence. Hakim tutkun çalacak. İyi. Merkeze iyi. Hesap 2-0 de. İyi. İyi, iyi, iyi. Yok. Alınmadı. Böyle kapısı kapını bağladı. Ne oldu? Kapısı kapını bağladı. Böyle kapısı kapı bağladı. İyi, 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 iyi. Aha. Acele iyi, Murat'ı da yoktu. Böyle birinci time bitti. Böyle dediğim gibi yadından çıkartmayın ki like koymak lazımdı. Like koyun, comment yazın, ürək dolu sözlərinizi yazın. Paylaşın videonu, paylaşılamı görsün və əlbəttə ki abunə olmamısınızsa abunə olun. Bir yana abunəsiz baxmaq qadağandır bizim kanala, üzü birisində yana. Abunə edin ki hər şey yaxşı olsun, çox maraqlı olsun. Bir dəqiqə dincələk, keçək ikinci tayma. Bəli, hörmətli izləyiciləri, kanalımızın abunəçiləri və kanala abunə olmamısınızsa abunə olun. Bu möhtəşəm oyunun ikinci time'ını birazdan izləyəcəyik. Heyatamız bir oyundu, möhtəşəm oyundu. Çox görkəmli, görkəmli paslar, zərbələr görürük bu oyunda biz. İki komanda tərəfindən. Bəli, Murat topu centilmen sayağı oraya qaytardı. Hesab birinci time'dan sonra 2-0 Afil komandası. Xeyirlə də dediyim ki, bugünlər Bakı derbisidir. İki komanda Bakını təmsil edir. Elvin, Elvin, Elvin Özü, Şirinli Elvin. Tural, İntiqam. İyi, Ömer. Böyle Hacı qəşəng oynadı, Hacı gedir, Hacı gedir, iyi. Murat. Ştrafdır, bəli. Ştraf. Bəli, birbaşa qapıya vurula bilər, deyin. Mehdi. Mehdi qapçıya qarşı, Mehdi. Zaza'ya karşı. Stenka'ya değdi top. İyi. Yok. Tank uçlan, tank uçlan. Tank uçlan. İyi. Yok. Böyle Ferhat'tan atsın bir de komandanın kapitanı. İntiqam, intiqam, intiqam yedir, intiqam yedir, iyi. İyi. İyi, Azale, iyi. Yok. Maraqlı oyun gedir, həqiqətən də Şirinli Elvin topladı mərkəzə, iyi. İyi, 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 oy, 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 bəli, gol, gol, gol. Bəli, Ömərdən gol gəldi, bəli, hesab 2-1 oldu. Bir topu qaytardılar, bəli, Avro komandası. Bir topu qaytardılar, 2-1 oldu hesab Ömərin qolu ilə. Bir topa yendi hesab fərqi.
Yakallah şükür sağ ol sağlıkla kal. Bəli. Mehdi. Murat. Murat Özüm. Murat Özüm baxır. Basını verdi və Kənan, bəli Kənan Barcelona'nın yetirməsidir bu oyuncusu. Bildiyiniz kimi U16 və U7'de oynayıb bu oyuncu Barcelona'da, bəli. Sırazu dəyişdi, zamin elədi, bəli. Dedi ki, bəsdir, mən biraz oynadım. Biraz sizə klasik hərəkətlər göstərdim, klas göstərdim, bəsizdir. Bəsizdir, mən Barcelona'da oynamışam. U6, yəni 6 yaşlarda. Barcelona 6 yaşlarında oynayıb bu oyuncu, bəli. İspanyada təcrübə toplayıb gəlib və bugünləri bu təcrübəni toplayıb gəlindən sonra bugünləri 1 dəqiqə yox, heç 30 saniyə meydanda görmədi Kənanı. Dedi mənə bəs eləyir, klas verdim sizə bəsinizlə. Gedim dincəlim biraz. Və getdi dincəlməyə bu oyuncu. İstirahət eləyir, Kənan istirahət eləyir, bəli. Bəli, təklif gəldi ki, 2 dənə Stenka qur. 2 dənə Stenka qur, Labadal. Tank, oy. Yox. Dəydi. Bəli, Mehdinin zərbəsi, Hiləgər Skoy bir zərbə idi. İyi, bəli, kontrada kaçırın, Nervin iyi. Pasını verdi, iyi. Oy. Karlan'ın zərbəsi. İntiqam iyi. Oy. Bəli. Canavardı bu oyuncu. Ben demiştim axı. Çempionatın en yaxşı müdafiəçilərindən biri. Möhtəşəm zərbələri var. Və kəllə ilə gözəl oynadı Tərlan. Hesab bərabərləşdi. Tərlanın zərbəsi ilə başla zərbə ilə ulaq oynan. Hesab bərabərləşdi. Bəli, zamin olur, bəli. Meydançıya Mənsur Qafqaz girir. Əhmədov Mənsur. Trener deyirlər, bəli. Məşqçi, trener, Qafqaz deyirlər. Komandanın əsas. Blokladılar, bəli. Travmaladı Mənsur. Xətti keçməyin. Xətti keçməyin. Zaza. Dalim bir pas. İyi, yok. Fena. Yok, silin mi? Faul 5'ti. 5 oldu. Bəli, bir ligada günde bir analog olmayan bir ligada, bir liga. Hələ C ligada başlayır birazdan. Sabahdan C ligada başlayır. Orada qırğınlar olacaq. Şirinli Elvin. Elvin gedir. Bəli. İyi. Tərlan. İyi, yox. Ayxan yerində. Ayxan da okkalar verir. Qardaş ne yemək istəyir o da. İyi. Mənsur. Ne baş verdi orada? Gol, bəli. Tərlan golu vurdu, bəli. Tərlan bu golu vurdu. 3-2 oldu hesab, bəli. Komanda 2 top geride olala 1 top öyle keçdi, bəli. 3-2 oldu hesab. Bəli, ne baş verdi burada? Bəli, hakimlə narazılıq var. Vara bax, baxın vara, bəli. Vara baxılacaq. 2 dənə kapitan yaxınlaşsın sadəcə. 2 dənə kapitan, başqa heç kim. Ancaq kapitan, başqa heç kim yaxınlaşmasın. Ay gəl, Turan, gəl, sən canı. Ancaq kapitan, heç kim yaxınlaşmasın.
Tak. Bana bakılır 6. foul ihtimali var. Eğer 6. fouldursa gol atmayın gelecek ve 10 metre cərimə zərbəsi təyin olacak Avranın kapısına. Bəli, Tural. Tural, Tərlan deyin, Tural deyin, Tərlan. Tərlan, bəli. Canavar kimi oyuncu. Canavar kimi Zaşitnik. Mən deyərim, bu turnirin ən yaxşı müdafiəçilərindən biridir bu 21 nömrəli oyuncu. Həqiqətən də canavarsan sən. Nə oldu? Hakim, hakim deyir. Hakim deyir, qoldu, bəli. Hakim deyir, qoldu. Bəli, oyunda. Oyunda. İyi, iyi, Məhməd, iyi. Oy, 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 oy. Bəli, oyunda təxminən 30. 33 dəqiqə gedir, 33-cü, 34-cü dəqiqələr gedir. Zaza, Zaza, bəli, komandanın dirəyi. Qapçı, iyi, oy, oy, oy. Vlavoy, bəli, Vlavoy. Vlavoy başlayacaqlar, Tərlan başlayacaq, iyi, yox. Bəli, oyun döndü, ikinci taymda oyun döndü, 8 dəqiqə ərzində 3 top vurdu. 3 top vurdu Avra komandası, oyun söndü. İyi. Az qala, az qala. İyi, tank Ruslan'a müdaxilə qəşəng oynadı tank Ruslan. Ruslan, tank gedir, tank gedir, öz gedəcək tank. İyi, iyi. Bəli. Nəyəsə yamanlıyım. Şəhərdə çox çox yüksək temperatur var. Çox yüksək temperatur var oyunda. Qırğın gedir, əməli başlı qırğın gedir. Heç bir komanda təslim olmaq istəmir. Mən demişdim, oyun bərabər olacaq. Oyun bərabər olacaq. Xəttdən kənara, xəttdən kənara durun. İyi, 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 yox. Tərlanın nəyəsə Tərlan deyə qayız açdı, bəs də hücumda oynadın, qayız açdı. İntiqam, səhv bir pas, səhv bir pas intiqamla. Mən bu yönlə belə boylanmaqdan da yoruldum. İyi, Şirinli Elvin, özü gedəcək, bəli, özü gedirdi mərkəzə doğru. Qabağını kəsdilər, bəli, intiqam, intiqam pasını verdi, Vüsal. Vüsal baxır, Elvin, Elvin özü, iyi, iş, Vüsal, iyi. Yox. Qəşək qabağını kəsmişdilər, Ayxan başladı, Mənsur, Mənsur özü. Mənsur, iyi. Bəli, Mənsur komandanın əsas oyuncularından biridir, biraz travmalı bu oyuncu. Bugün istəmirdi oynayamı, məcburdu indi meydançıya daxil oldu və çünki oyunda dönüş eləmək lazımdır. Zameyla ilə bir dəfə! Nihat, Nihat gedir, Nihat baxır, iyi özü. Seyfi, Seyfi, Nihat. İyi, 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 iyi. İyi, Elvin, Elvin, Elvin özü, iyi, iyi, nəsə olacaq, iyi. Ayxan yerində, Ayxan canavar, Ayxan canavar kimi qapçıdır. Həqiqətən də mən maşallah nəyə çıxartdı, birbaşa 2 metrdən upor, upor zərbə. Düzü qapçı səhvləri də olar, qapçı deyə top çıxardar da, bıraxar da, hər şey bağışlanasıdır. Həyatda fikir verməyin. İyi, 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 oy, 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 oy. Vüsal, Vüsal zərbəsi yaxşı getmədi qapıya. Ayxan, Ayxan deyir, sakit olun, narahat olmayın, hər şey yaxşıdır, mən qapıdayam. Hələ var, hələ var, narahat olun. Oyunda 37-ci dəqiqə gedir, oyunda 37-ci dəqiqə gedir. Oyunda 37-ci dəqiqə gedir.
Seyfi, Mehdi. Kaşe, Damoskoy pas. İyi, Mansur Rabia kapıya iyi. Kapı çığ Zaza, iyi. Mühteşem oynadı. Seyfi bakır, Seyfi kimin oynayacak? Seyfi bakır sağına, Mehdi özü fikirleşir, iyi. Mansur, top çıkmıştı deyirlər. Bəli, Tural hamdan çox danışacaq bu günləri. Tural ancaq danışacaq. İyi. Yarqasın blokladılar və intiqam. İntiqam deyil, Tural idi, Ərizal Tural. Çox danışan oyuncu Tural. Mehdi. İyi. Nihat. Arxıya. Ayxanla oynadı. Ayxan. Dalini bir pas olacaq. Hələ ki qapıdan qapıya oynayırlar. Bəli, hesab 3-2 oldu. 8 dəqiqə ərzində oyuncu dəyişdi maşallah. İyi, Ömər özü. Ömər yox. Bəli, Ömər komandanın Avranın əsas vuran oyuncularından biridir. İyi, intiqam, iyi, yox. İntiqamın zərbəsi kapıya düşmədi. Ayxan. İyi, Əs Coşkun, iyi. Oy, oy, oy. Coşkun, Coşi. İyi. Mənsur, oy. Buyurlar, Mənsurun çox keçə zərbələri var. Möhtəşəm zərbələri var, ona görə də qabağın qoxlanmaq lazımdır vaxtında. İyi, Mehdinin zərbəsi getdi. Vüsal, solda Dalini pas, Mehdi yaxşı oynadı, qəşəng oynadı Mehdi. İyi, Coşkun inəcək, Coşkun baxır, özü gedəcək. İyi, pasını verdi, yox, heç kim yoxdur burada. Coşkunu heç kim başa düşmədi. Coşkun qalaq ayağa, hər şey yaxşı olacaq. Zaza. Bu turnirin ən qəşəy qapsarından biri Zaza. İyi, oy, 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 Ayxan qəşəy oynadı, Zaza yerində. Bəli, komanda Kanker Pinsipə iştiraf eləmir. Aura komandası, iyi, intiqam gelir, intiqam, iyi, zərbəsi Ayxan yerində. Ayxan möhtəşəm, ay, Mehdi, topa sıxmalı. Topa qalsın, bilir. Bəli, Coşkun oyunu alınmır. İyi, Tərlan, iyi, oy. Oyna, haman dişi, deyil, Allah haqqı, deyil, Qur'an haqqı, deyil, şakör baxım. Dişməndə bir şey yox idi. Kongres andişmələr, andişmə günüdür bu günləri, andişmə günüdür. Xətdən kənara, görməmiş nə, xətdən kənara. Oy, babah zərbə gəlmişdi, babah zərbə Mehdidən. İyi, Nihat, oy, aldı topu. Sarı kart. Nihat. Nihat. Gedin de sabah 45 dəqiqə gedir. Bəli, birbaşa qapıya vura bilərlər. Hər an burada kim vuracaq? İntiqam. Nəyi? Oy, qapıya düşmədi. Top sizi dolanda verə bilər. Gəl axıya. Bəli, Fərid topu qəşə qəbul eləmişdi. Fərid biraz dıxanyası çox olsa yaxşı oynayar. Prosto dıxanya çatmır ki, tam oynasın. İyi, oy. Dıxanya biraz çatırmır. Time out götürür komanda. Avra komandası. Ruslan, time out qeyd elə. Vay Ruslan.
Time out to Gedele. Ağra ağra götürüm ağra. Ay bu küley bugünleri yaman estir. Burada dehşet küley var burada. Dehşet dayı dehşet. Ben durmuşum düz küleyin havada. Böyle görüş. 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 Oyunda 43. dakika gidir tahminen 42. 43. dakika gidir. Görüş. Afel komandası, Afel komandası ne təqdim edəcək bu qalan dəqiqələr ərzində? Hansı oyun sərgiləyəcək? Bəli. Nəsə spor gedir, spor gedir, spor gedir. Bəli, Fərd, ürək sözləriniz deyin. Vaxt, vaxta var hələ, 8 dəqiqə var rahat. 8 dəqiqə var. 7 dəqiqə, 8 dəqiqə. Vaxt qızıldı, bəli, vaxt burada qızıldı. Vaxt burada qızıldı. Bəli, möhtəşəm oyuncudur, düzdə oynanmır ama möhtəşəm oyuncudur. Komandanın ürəyi, dirəyi, dəstəyi. Bəli, qapıdan zərbə başlayacaqlar. Zaza. İyi. Dalini bir pas. İyi. Oy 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 az qala. Oy. İyi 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 Elvin iyi. Pasını verdi. İyi yox heç iyi nasıl olacak burada? Axarqıya. Oy oy oy. Bəli bir sağlam zərbəsi alınmadı. Salih. Salih baxır. Salih. Top dirildi. İyi iyi iyi. Seyfi. Seyfin zərbəsi. Seyf. Terlan, Terlan, Terlan. Sahka. İyi. Bəli. Sarı kart, sarı kart. Sarı kart verildi oyuncuya. Hakime, hakime. Mənə niyə deyirlər görəsən? Sən 5 oyunluq istəyirsən. 5 oyunluq istəyirsən dərsən. Sən durduğun yerdə bozar üstünə. Yox, indi sən yaxşısan. Sən durduğun yeri kimsəsə də bozaracaq ki. Sən görürsən də, Allah şahidisən. Qalçı gəlir əlimə gəl. Bildin də mi, bana baxsın. Ha, kim odur? Timboya özdə ki, Turalı gətmişsiniz. Timboya Turalı gətmişsiniz. Söhbətlər işləyəcək. Yalnız Alfa'dan, Alfa'dan. Hakim zor, hakim. Alfa'dan hakim getmişim, ne diyeyim? Böyle yine bir pauza yarandı oyunda. Vara bakılır. Yine vara bakılır. Böyle vara bakılır. Bir de biri var, adam yığışdı, var başı. Aa, kapitandan başka heç kim yaxınlaşmasın. Biri var yox, adam nə yığıldı ora yenə? Aya, nədir orada? Toydu, sünnətdir, nədir? Başa düşəmirəm. Nə paylırlar, mən də gəlim götürüm. Nə paylırlar? Valla, mən oyuna müdaxilə edəyəm mənəm. Mən operatoram. Mən burada bir oyuna bir mat maaş alıram. Bir olmaz, bir olmaz.
1.50. 1.50 maaşallah. Neyse. Onlarda değilsen bizim onlarda. Daha doğan çöpe. Hadi tutarım kesin. Hadi tutarım kesin. Ne? Diyorum YouTube'da içine diyorum. Diyorum tutarım kesin diye sen. 5-10 iste lan sen. 5-10 iste. 5-10 iste. Az kala suciye kelle koyacaksın. Ne bileyim biraz da sen bırak. Bırak. Hayır. Daydan cüzü de sen. Sen daydan cüzü de. Ay bu ne oldu? Ne bak? Kino'ya bak. Serial gelir. Ne bu? Kardeş bu bile. Ya da hakim ne? Ben var sisteminle geleceğimi hatırladım. Yığıldım can bu arada var. Var yakışıdı ki bir siperi bir yapıldı. Yoksa zır hazır. Yo şimdi biz burada bile kanun koyduk. Yo. Altıncı foldu burada kanun koyduk. Daha altıncı fold bakabilir. Sekizden bir yanı oldu. Herkes de bunun yanına bak. Şimdi artırar da 3 dakika artırar. 3 dakika 8 desen kalıp 3 dakika artırar desen. Valla 8'den yanmış. 22'den 20'siz oraya bak 22'den orası. 22'den kalıp 5 dakika burada meyhanedir misiniz? 22'den Ferit 20'siz oraya. 22'den. Kamran da diyor ki hakim Malades. Kişi adam da hakim. Narasa yoktu ne olur. Böyle burada sporlar gidiyor, müzakereler gidiyor. Niye ne var? Hakime sefer var herkese. Ha? Bir iki yeri sefer. Olabilir de ne? Yok hükümet hakim... insan sefer var. Ha. Herkese sefer var ya. Böyle gol hesap. Ne oldu ne karar? Ne karar kabul oldu? Ne karar kabul oldu? Nerede ştraftı nerede? Ştraftı nerede bilmedik. Out'tu ştraftı. Kardeşim yakınlaşmayın hakime. Kaç gelin. Çok yüksek. Ama girme. Son 3 dakika, son 3 dakika. Son 3 dakika da oyunda. İyi. Hiç kim yok. Kalla, koşulma kabağa. Salih. 5-5 defollar. Zaza. İyi, Terlan'la mükemmel galav oyunu, galav oyu gira. Başlamaya da iyi, Mehdi, iyi. Oy oy oy. Oyna, iyi, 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 iyi. Elvin, şimdi Elvin. İyi, yok. İyi, böyle iyi, hadi ne çatsa yok. Azali. Seyfi, iyi, intikam iyi, iyi Ömer iyi, Ömer, yani Ömer, ara gitti Ömer gitti, ara gitti Ömer, kardeş ben Ömer'i görmürüm, Ömer'i getirin bura, Ömer beli, kolun müellifi Ömer beli, hesap 4-2 oldu Ömer golü vurdum, kolun müellifi Ömer oldum. Hesap 4-2 oldu. Ha, sakin. Sus, sakin. Kışkır bağır salmayın, sakin. Düşes. İyi. Hacı Ali. Kapısı yerinde böyle, kapısı zaten yerinde diyeyim. Hadi. Rahat oyna. Mehdi. Sen dedim ama geçer. İntikam yakışı oynadı böyle. Böyle. 2-0 Davud'a fail geldi yine oyunu verdi. Böyle. Antrahla da oyunu veriydi ki bu durdular. Koyma onlara. İyi. Gel. İyi. Böyle. Şef Patkat Ruslan tanktan geldi iyi.
İyi, iyi, iyi vurmak lazımdı. Seyfi. Kim lan aslında işim yoktu kümeyde. İyi böyle. Kırmızı. Kırmızı kart. Böyle kırmızı kart. Mehdi'ye kırmızı kart verildi böyle. Mehdi'ye kırmızı kart verildi. Son fol, ümit folu. Son ümit folu böyle, son ümit folu. Kırmızı kart, son ümit. Son ümit folu de o kardeş, son ümit folu. Yok yok, ağır an oyuncusu de, ağır an oyuncusu. Ağır an oyuncusu de, sakin, sakin, sakin. Sakin, sakin. Sakin, sakin, sakin. Sakin de sakin. Sert salıp da sert salıp. Sert salıp. Sert salıp. Ne var orada ya? Aynen. Sert salıp. Aynen. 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 Ruslan, tank Ruslan, böyle dört nəfərlə ne yiyecekler hiç sat. Ağır oyun oldu böyle, Afel için son dəqiqələrdə vabşi ağır oldu. Böyle, Avro komandasını qələbəylə təbrik edirik. Onun rəqibiyim Afel komandası növbəti oyunlarda uğurlar arzulayırıq. Kanala abone olun, like verin, comment yazın, ürəkdə olsun. Fikirlərinizi bilmək istəyirəm hələ bu oyunla bağlı. Sağ olun, sağlıqla qalın, gələn görüşlərə dək uğurlar hamınıza.